Dağıdılan qapı pəncərə, şişə qırıqları içində gəzən mülkiyyələri. Mayın 23-də Bakıda tanış mənzərə təkrarlanıb. Yusif Səfərov küçəsində iyaşı obyektləri məhkəmə qərarı olmadan dağıdılıb. Gəldik, gördük ki, demək, buranı da söküblər, oranı da söküblər. Ziyan vurublar mənim obyektimə. Hər bir şeyi aparıblar, obyektdə olan qapıları, 1000 manatlıq qapıları aparıblar. İndi biz bunu kimə deyək? Kimdən alaq? Bu qanuni kupçalı. 50 ildir burada biz yaşamışıq. 50 ildir bunlar burada olan evlər. Sonra da komissiya məqsədində biz bunu istifadə etmişik ki, yenə deyirəm 15 nəfər ailə buradan dolanıb. Cənab prezidentin yolunun üstüdür. Bunlarda qorxu yox, hüküm yox. Gəl sök şəxsi əmlakı ziyan vur. İndi bax belədir. İndi bilmirik bu necə olacaq bunun axırı. Sahibkarlar deyir ki, söküntü Bakı Şəhər İcra Hakimiyyəti nümayəndəsinin göstərişi ilə polislərin nəzarəti altında həyata keçirilib. Zamanla razılaşma əldə olunub, razılıq əldə olunduğuna görə sökülür obyekt. Amma elə demirlər axı. Vətəndaşlar deyir ki, heç bir razılıq əldə olunmayıb. Necə alqı-satqı müqavilələr aparılıb, alqı-satqı ilə alınıb. Obyektlər bunların çox obyektdir. Bunların hamısı mənzillərdir. Bu narazılıq eləyənlər də yaşayış yerlərinin qanunsuz obyekt eləyənlər. Siz özünüzü bilən təqdim eləyərdiniz. Xətai rayon icra hakimiyyətindən sakinlərə bildirilib ki, ərazidə park salınacaq. Bu səbəblə təkcə obyektlər yox, yaşayış yerləri də sökülməlidir. Nə istəyirlər salsınlar? Park salsınlar, ev salsınlar, mənə nə dəxil olur? Mənim mülkümə nə dəxil olur? Dəxil var mənim mülkümə, mənim əmlakım ona dəxil var, o da nə salacaqlar? Sir ev tiksir, sir park salsın, onun dəxili yoxdur. Mənim pulumu versin, mənim evimi versin, obyektimi versin, pul da istəmirəm. Vermirlər xeş verin. Gəlib sökürəm, dağıdıram. Loxuluqdur bu. Başqa quldarda qalmam, qulan. Ərazidə polis əməkdaşları və icra nümayəndələri dolaşarkən sahibkarların bir hissəsi mülklərinin önündə canlı sədd qurub dağıntıya mane olmağa çalışıblar. İndi biz burada icranın qabağında camaat yığılsın, icra kimlə görüşək, burada görək ki, bizim qəbisi kim qəbul edin. İndi gəlin buranı da aydınlaşdıraq, görək nədir nədir. Siz orada durun, oranı qoruyun. Qoymayın içəri girməyə. Qoruyun oranı. Ayrı aracımız yox, qoruyun. Qoruyuruq, xanım, qoruyuruq. Qorxuruq, qoruruq, gəlib qırıb eləyərlər, xəbərimiz olmaz. Səhər tezən gəlib qırıblar, xəbərimiz olmuyor. Gəlmişik, 100 bala ilə qoymamışıq qırmağa. İndi kim qoraya bilir? Qoruyur. Kim qoraya bilmir, indi bilməm. Gediblər, gözləyirik, polislər yoxdur. Mənim bunlar buyranıbdır. İçəridə oturmuşuq, gəlib başımıza dökdülər də. Ama 27 yıl əməyin sonu budur da. Gördüyünüz bu halde. Kim olduğu belli değil. Polislerin kontrolünde. Biz öyle biliriz ki polis insan vatandaşı koruyordu. Polis gelip damımızı başımıza yıkanı gelip koruyordu. Almışlar bir kurulu. Ortada adamla onunla şişeleri sındıra sındıra gelir. Kimse de bir şey demiyor. Polis adama müdahale etmiyor. Adamı koruyor. Canımızı kime teslim edeceğiz? Polis de böyleyse artık diyecek söz yoktur. Ne diyebilirim ki? Siz abiyetimize kalmayacak. Gəlib qapılarını qırıblar, qardaşım. Ola bilməz, çəkmiş. Digərləri isə Xətai rayon icra hakimiyyətini üst tutub. Vətəndaşları hüquqi məsələlər üzrə şöbə müdiri Teymur Əzizov qəbul edib. O çıxışında bildirib ki, sahibkarlarla qanuna uyğun şəkildə razılıq əldə olunub və bütün məsələlər protokolda öz əksini tapıb. Lakin dövlət rəsmisi razılıq vermədiyi halda obyekti sökülən vətəndaşların suallarını cavablandıra bilməyib. Narazı sahibkarların mayın 24-də icra hakimiyyətinə dəvət olunduğu bildirilir.